Səhər saatlarında Qax rayonunda ilan sancma hadisəsi baş verib. Rayonun Qıpçaq kənd sakini 32 yaşlı Şahmərdan Ağalarov hər gün olduğu kimi qoyunları otlaq sahəsinə otarmağa çıxarıb. Bu zaman ehtiyatsızlıqdan gürcəyə alan onun sol ayağını topuq nayəsindən sancıb. Belə ki, xəsarət alan şəxsin qardaşı ilan sancan yeri kəsərək ayağını kəndirlə sıxıb və ilkin müdaxilə edib. Çərtmişik, marqansovka vurmuşuq, boğulmuşuq. Ayaq hissəsindən bəli. Ayaq hissəsindən olduğu üçün baldır hissəsindən sıxmışıq ki, qan dövranı azalsın, bu qədər. Yaxınlarının kömək ilə Qax rayon mərkəzi xəstəxanasına çatdırılan Şahmərdan Ağalarova ilkin tibbi yardım göstərilərək ilan zəhəri əleyhinə zərdab vurulub. Həkimin sözlərinə görə ilan sancan nahiyəyə müdaxilə olunmadan tibb müəssisəsinə çatdırılmalıdır. İlan vuran yeri lizvə ilə çərtmişdilər. Yardım eləmişdilər yaxın adamlar, mərqans da vurulmuşdu, şeylə, şpagatla bağlamışdılar ayağı. Gələndə xəstənin vəziyyəti orta ağır idi, intoksikasiya əlamətləri yox idi. Xəstəxanadan verilən məlumata görə 32 yaşlı Şahmərdan Ağalarovun vəziyyəti orta ağır qiymətləndirilir.